Axşamınız xeyir, çox hörmətli kanal izləyiciləri. Bildiyiniz kimi bir neçə gün əvvəl mənim səs yazım getdi bu kanalda. Yeni doğulmuşun ölümü ilə əlaqəli. Və bugünkü gündə mən artıq sizi işin nə yerdə olduğu barəsində məlumatlandırmaq istəyirəm. Qısaca xatırlatma edim ki, iyul ayında Saatlı rayon doğum evinə, doğum şöbəsinə aktiv doğum fazasında artıq demək doğuşun sonlarına yaxın dövrdə təkrar doğan bir hamilə daxil oldu və daxil olduqdan demək 1 saat 10 dəqiqə sonra uşaq azad olundu, dünyaya gəldi. Uşaq hipoksiya əlamətləri ilə dünyaya gəldi, lakin buna baxmayaraq neonatoloq tərəfindən 5-6 balla qiymətləndirildi. Yeni doğulmuşa dərhal reanimasyon tədbirlər görüldü, nəzarət altına alındı, 5-6 saat doğum zalında yeni doğulmuş nəzarətdə oldu və daha sonra Sabirabad Perinatal Mərkəzinə təxliyə olundu. Bir sutka sonra isə yeni doğulmuş perinatal mərkəzdə dünyasını dəyişdi. Və Sabirabadda bu iş ilkin olaraq araşdırılmaya getdi. Sabirabad rayon prokurorluğu tərəfindən mən və mənim neonatoloqum ora şahid qismində dəvət olunduq, izahatımız alındı və daha sonra Sabirabad rayon prokurorluğu bizi narahat etmədi. Daha sonra oktyabr aylarından başlayaraq biz Saatlı rayon prokurorluğu tərəfindən bu iş üzrə mütəmadi olaraq şəxsən mən özüm dəvət olunuram, şahid qismində dəvət olunurdum, amma artıq mən təqsirləndirən şəxs kimi bu işə cəlb olundum. Bu iş üzrə cinayət işi açıldı, 314.2 maddəsi ilə təqsirləndirən şəxs kimi mən ora cəlb edildim. Həmin dövrdə mən doğum və ginekologiya şöbəsinin şöbə müdürü vəzifəsində çalışdığım üçün məsbu maddə mənə qarşı tətbiq edildi. Ekspertizanın isə dəfələrlə təkrar göndərdiyi rəylərdə yeni doğulmuşun ölümü ilə birbaşa məni əlaqələndirdilər. Səbəbilə, yəni ölüm səbəbilə mənim hərəkətlərim əlaqələndirildi. Məlumat verdiyim kimi elə ilk ekspertizadan sonra mən ekspertiza rəyində ciddi nöqsanlar aşkar edərək mən öz etirazımı bildirdim. O rəyi rədd etdim qəti şəkildə və bir sıra suallar qoydum ekspertlərin qarşısında ki, onlar onu cavablandırsınlar. Təkrar onların rəyi dəyişmədi, çünki bu gözlənilən bir nəticə idi. Belə olan halda mən tələb etdim ki, bu işə praktiki mamalıqla məşğul olan həkimlərimiz rəy bildirsin, öz fikirlərini bildirsin. Təbibin belə bir ekspert komissiyası var. Oranın ekspertləri bu işi araşdırdılar və belə qərara gəldilər ki, mən tərəfindən buraxılan nöqsanlar yalnız ananın hamilənin şöbəyə daxil olarkən müəyyən müayinələrin aparılmamasıdır. Ki, mən bunu da təbii ki, öz tərəfimdən sübuta yetirdim ki, həmin qeyd edilən avadanlıqlar həmin dövrdə, hətta indiki dövrdə belə, onlar Saatlı rayon doğum şöbəsində mövcud deyil. Mövcud olmadığı halda mən o müayinələri necə apara bilərdim? Bunu mən dəfələrlə ekspertlərin qarşısında sual olaraq qoysam da, olan rəy dəyişmədi. Digər tərəfdən, təbibin ekspertləri tərəfindən, neonatoloq tərəfindən, bu işdə buraxılan ciddi nöqsanlar aşkar edildi, onların hər biri tək-tək izah edildi, tək-tək göstərildi, iradlar bildirildi, uşağın baxılmasında, təxliyəsində, perinatal mərkəzdə ona baxılmasında, yanlış ürək qüsuru diaqnozu qoyulmasında və bu diaqnozla onu müalicə etməsində, bu diaqnozu əsaslandıra bilməməklərində, yəni qüsurların bir sırası və əsasları təbii ki burada neonatoloqların üzərinə düşür, amma nədənsə tibbi ekspertiza tərəfi buna belə deyim, davamlı olaraq göz yumur bütün bu faktlara, bu açıq aşkar olan
sübutlara göz yumaraq yenə də və yenə də bu işdə yeganə olaraq məni təqsirkar bildir. Halbuki mən keçən dəfə də bildirmişəm, yenə də bildirirəm ki, aktiv doğum fazasında daxil olan bir hamiləyə doğuşun doğuş fəaliyyətinin sonlarına yaxın daxil olan təkrar doğan xanıma müayinə edilir, birbaşa doğuş zalına götürülür, bir müddət sonra orada gücənmə başlayır, güc vermələr başlayır və ana sağ-salamat uşağı dünyaya gətirir və dərhal mən tərəfimdən uşaq neonatoloqa təhvil verilir. Və daha sonra mənim artıq yeni doğulmuşla işim bitir. Uşaq isə bundan sonra bir sutkadan artıq yaşayır. Amma nəyə görəsə bu işdə yeganə günahlandırılan şəxs mənəm. Buna görə də mən bugün bu kanal vasitəsilə səslənirəm. Təbii ki, ilk öncə bizim dövlətimizin başçısına, cənab İlham Əliyevə, Mehriban xanıma, baş prokurorumuza və bu işə aidiyyatı digər qurumların hər birinə. Mən bugün bu dövlətin bir həkimi olaraq, 14 ildir mamalıq fəaliyyəti ilə məşğul olan bir həkim olaraq, mən bugünkü gündə öz hüquqlarımın qorunmasını və haqlarımın bərpa olunmasını xahiş edirəm. Mənə dəstək olmağınızı xahiş edirəm həmçinin izləyicilərimizdən. İstəyirəm ki, bu işə ədalətli yanaşılsın, tibbi ekspertizanın rəyləri yenidən yoxlanılsın, günahkarlar aşkar edilsin. Bu işdə əgər bir doğum şöbəsində hər hansısa bir texniki avadanlıq yoxdursa, onun bugünkü günündə cavabdehi mən deyiləm, müəssisənin birbaşa direktorudur. Direktor bu işə nəyə görə cəlb olunmur, neonatoloqlar cəlb olunmur, halbuki açıq aşkar olaraq təbibin tibbi mamalıqla, praktiki mamalıqla məşğul olan ekspertləri dəfələrlə onların nöqsanlarını birbaşa qeyd etdiyi halda onların bugünkü gündə cinayət işində adları hallanmır, hallansa belə onlar təqsirləndirən şəxs kimi bu işə cəlb edilməyiblər. Yalnız mən bu işdə təqsirləndirilən şəxsəm və hətta mən dəfələrlə onların qarşısında belə bir sual qoymuşam ki, hətta mən bütün bu müayinələri etmiş olsam belə, əlimin altında avadanlıqlar mövcud olmuş olsa belə, mən bu müayinələri